Salam, hörmətli tamaşaçılar. Sizinlə bugün mən Əli Babayev, Gürcüstan Azərbaycanda Milli Konqresinin sədri və Gürcü Arzusu Demokrat Gürcüstanın Siyasi Şurasının keçmiş üzrü və onun təsilçisi. Mən bugün sizinlə istəyirəm söhbət edirəm o temalarda, hansılar bugün çox vacibdir Gürcüstanda gedilən siyasət və sosial-siyasi vəziyyətdən olmuş. Mən istəyirəm ki, bugün danışam ki, o şayələr, hansı şayələr bu səhcə gedir ki, Saqaşvili geri qayıdacaq, nəlim Gürcüstanda həkimiyyət dağılır, nəlim Gürcüstanda destabilizasiya olacaq. Bu şayələri yaradan insanlar, o adamlardır hansı ki, 10 il, mən bunu dəhvələrlə sizə demişəm, 10 il Gürcüstanda Gürcüstan ictimaiyyətini və Gürcüstan cəmaatını, elə də Gürcüstanda yaşayan Azərbaycanların birinci düşmanı olan Saqaşvili və onun rejiminin adamlardır. Siz biləsiniz ki, ayın 15-də onlar Tiflisin parlamentinin ərazisində böyük aksiya, miting keçirmək istəyirdi. Onların fikrində də onlar idi ki, Gürcüstanda təzə gələn hakimiyyəti çöyürmək və təzələnən vəzifələrinə qayıtmaq. O adamlar, hansı adamlar ki, bunların zidinə çalışan adamlar da çox pis vəziyyətə salıydılar. Ancaq siz bilirsiniz ki, bugün Gürcüstanda 10 yaşında uşaq da siyasətlə məşğuldur. Onlar yaxşı bilir ki, gedib geri qayıtmaq çox çətindir. Ona görə də Saqaşvili və onun rejimini 10 il o boyda bu insanlara cəza verib, o boyda hər tərəfli insanların hüquqlarını tapdı evkin, o geri qayıtmağa yolu yoxdur. Nə eləsə, ola bilə o parçalarına nəsə də qırıq-qırıq necə bugün biz görürük ki, təzə Gürcüstan hakimiyyətin hassada vəzifələrdə qalan öz həm dostlarını demək olar ki, satan insanlar vəzifələrdə qalıbdılar. İndi də qalmaqda da istəyirlər. Ancaq bilirəm ki, onların da vəziyyəti çox pisdir, gecə-gündüz yuxusuzdurlar. Vaxt olacaq, onlar da o vəziyyətdən gedəcəklər. Bunun, mən əminəm, bunu sizə açıq-açıq deyirəm. Çünki onlar hamısının üstündə cinayət var. Öz xalqının hüquqlarını tapdalamaqda onların əlləri var hamısı. Ona görə də mən bu 15-də olan aksiyaya siz gördünüz ki, başdan böyük pul dağıtmaq, nə bilim, şayələr yaratdı, PR kampaniyaları yaratdı ki, biz də çayxanalarda zada oturub, biz geri qayıdırıq, Saqaşvili qayıdırıq. Təəssüf da yol açıqdır, niyə gəlmir Saqaşvili? Gələnməz onun, çünki o cinayətkər, açıq-açıq deyim, və onun komandasında o vəzifədə olanlar da hamısı onunla barabar gərək öz cəzasını çəkər. Bu qanundur. Mən istəyirəm ki, o adamlara sizin eferinizlə açıqlama verim. Bu studiya ondan ötürü yaranıb ki, Gürcüstanda yaşayan Azərbaycanlar baxırlar Azərbaycan televiziyasına, Türkiyə televiziyasına, ancaq Gürcüstanda gedən proseslərə, Gürcüstanın ictimaiyyətinə çatdırmaq informasiya vaqumu bizdə yoxdur. Ona görə də bu televiziya çox böyük rol oynayır, ona görə hər bir Gürcüstan vətəndaşı, onun milli şey olmaz, gəlsin burada öz fikrini desin. Buranın qapısı açıqdır. Hər bir adam gəlib burada öz fikrini deməyə imkanı var. İmkanı var. Bilərəm ki, onlardan ötürü çox qızışırlar, çox nervlənirlər, mən dərdim, əsəbləşirlər. Ona görədir ki, onlar oturublar vəzifələrində sizin pulla, sizin naloqdan, vergidən verilən pulla onlar ciblərini doldurublar, restoranlarda kef sürürlər, özləri də Facebooklarda özlərini görkəcəklə görürsünüz, biz yiyib içib lotu oğlanlarıq, həmi vəzifəmiz var, həmi pulumuz var, həmi kef sürürük. Biz o adamlara deyirik ki, siz vəzifədə varsınız, amma ola bilə bu yaxınlarda olmasınız. Ona görə də vaxt var idi, siz çox mandrajda idiniz ki, sizi ya tutacaq edilər, ya da çıxardacaq edilər.
Ancaq bugün nədirsə də səbəblərə görə siz vəzifədəsiniz. Ona görə də xahiş edirəm. Əs sözünüz var, əs söhbətiniz var ki, mən sağ, siz sağ, televiziya var. Gəlin oturaq, burada bir örümdə oturun. Nə suallarınız var bir-birimizə, ictimaiyyətə açıq. Ya da harada istəyirsiniz, neçə adam istəyirsiniz. Gəlin oturaq, oturaq söhbət edək, nə pretensiyanız var, nə qarifsiniz siz xalqdan ötürü. Mən açıq-açıq deyirəm, o adamların bugün mən adlarını çəkmirəm. Mən deyirəm ki, biz heç kimi örgətmirik, aydınlar da, qoşqunlar da, vəllər də, əllər də Gürcüstanda gözünü açmaq lazımdır. Gözünü riyanlı həyətə baxmaq lazımdır. Biz Gürcüstan vətəndaşıyıq, biz vətənimiz Gürcüstandır. Gürcüstanın gələcəyindən ötürü, Gürcüstanın inkişafından ötürü gərək həqiqəti deyir adamın üzünə. O adam hansı ki biznesindən məşğuldur, həm də vəzifə istəyir. İnsanlar hamısı millətin arasında parçalamaq sayırlar. Dini satdılar, dini parçaladılar. Mədəniyyətimiz dağılıb tökülür, ona heç bir addım qoymurlar ki, teatr, teatr olsun, Azərbaycan teatrı. Bunlardan məşğul olmaqdan gedib, bağışla məni, var elə xanımlar hansı ki, ona buna söz aparır, söz getməkdən səviyyə hesab başına. İşlə məşğul olmaq lazımdır. Bizim də realni, bizim televiziyamızda, bu televiziyada sizin televiziyanızdır. Gürcüstan Azərbaycanlarının televiziyasıdır. Gürcü hər bir vətəndaşdan ötürü açıqdır. Gəlin realni öz sözümüzə deyin. İncimək lazım deyil burada. Biz burada deputatları da kritika və teləyəcəklik, gəlib oturanlar deyəcək ki, deputat nədən ötürü deputatdır. Yerli həkimiyyətdə işləyənlər nədən ötürü, Qamqəbəlinin səhifini də demək lazımdır. Qoy, biz kontrol, bizim Eyvan Üşür bu yaxınlarda öz çıxışında dedi, ictimaiyyət birliklər gərək kontrol edilər dedi, hökumət çinovniklərdən. O qoy gözlərini açsınlar ki, o vədədir ki, gedib qapısına müəllimlər, direktorlar qorxudub seçkiyə falsifikasiya edilən vaxt keçdi. O adamlar gərək bilsin ki, onların da yeri boşdur. O direktorlar hansı ki, bununla məşğul idi. Hamısı bilir kim kimdir. Hamı yoxdur, yetməz. Onlar 20 il direktor olsun, gələ direktor istəsin. Vəzifəsi onun dədəsinə verilib. O verilib ki, gürcü dilini bir örgətsin. Azərbaycan dilini örgətsin və gələcək vətəndaş yekələndirsin. Yox, ondan ötürü qorxu. Hansı kəndə gedirsən, indi görüşəndə direktor görünmür. Onun üçün deyəcəm, ay direktor, bu ayrılmışdı bu boyda pul, haraya getdi pul? Ya da ay filan kəs, kənd deputatı, kəndə ayrılan pul haraya getdi? Ya o yeri kənd deyirlər, nəlimdir, cümunəbulu deyirlər, nə deyirlər? Qaçıb gizlənirlər ki, gedib nəsə də sual eləndə qaçıb ki, bizlik deyil. Və kimsidir? Nədən ötürsən o vəzifədə? Ona görə də biz yaxşı işçiləri həməşə adını çəkəcək, ona sağ ol deyəcək, pis adamlar, millətini satanlar, millətin zidinə gedən adamlar da gərək öz vəzifələrini özləri qoyaq çıxmaqçıdır. Bax, budur bizim əsas fikrimiz. Mən xahiş edirəm yenə də bir yolla. O çinovniklər, hansı ki çinovniklər, oturublar kreslo, öz popular formasında o ana bana söz atıb tuturlar, o sözləri gəlsinlər Əli Babayevin yüzünə desinlər. Çayxanalarda ya da harsada, restoranda, kafelərdə, ad günlərdə sözləri deməkdən gəlsinlər yüzümə desinlər.